Aprilin 28-də Dünya İqtisadi Forumunun prezidentinin təşəbbüsü ilə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Forumun prezidenti Børge Brende ilə video konfrans formatında görüşü olub. Prezident Forumun təsisçisi və icraçı sədri Klaus Schwabun salamlarını ölkə başçısına çatdırıb. Prezident İlham Əliyev Klaus Schwabun salamlarına görə minnətdarlığını bildirib. Onun da salamlarını Dünya İqtisadi Forumunun təsisçisi və icraçı sədrinə çatdırmağı xahiş edib. Görüşdə ölkəmizlə Dünya İqtisadi Forumu arasında uzunmüddətli səmərəli əməkdaşlığın həyata keçirildiyi bildirilib. Bu əməkdaşlıq çərçivəsində Azərbaycanın Dünya İqtisadi Forumunun bir sıra təşəbbüslərində fəal iştirak etdiyi qeyd olunub. Vurğulanıb ki, Azərbaycan ilə Dünya İqtisadi Forumu ölkəmizdə qeyri-neft sektorunun inkişafı sahəsində də uğurla əməkdaşlıq edir. Prezident İlham Əliyev Bürgebrandəyə işğaldan azad olunmuş ərazilərimizdə həyata keçirilən infrastruktur layihələri investisiyaların cəlb olunması barədə məlumat verib. Ölkə rəhbəri bildirib ki, həmin ərazilərdə yenidən qurma prosesi gedir. Qarşıda nəhəng iş durur və böyük bir ərazi tamamilə yenidən qurulacaq. Bildirilib ki, indi səylərin əsas istiqaməti ərazilərin yenidən qurulması olacaq və bu həmçinin ölkə iqtisadiyyatının qeyri-enerji sektoruna, xüsusilə tikinti sahəsinə təkan verəcək. 2 gün əvvəl ağıllı şəhər konsepsiyası ilə yenidən qurulacaq kəndlərin təməlinin qoyulduğunu vurğulayan prezident işğaldan azad edilmiş əraziləri yaşıl zona elan etdiyini, həmin ərazilərdə ağıllı şəhər, ağıllı kənd konsepsiyasından istifadə olunacağını, şəhərlər üçün baş planların hazırlandığını, enerji stansalları, elektrik enerjisi Avtomagistralar, dəmir yolları, hava limanları ilə bağlı infrastruktur layihələrinin həyata keçirildiyini deyib və bu sahədə Dünya İqtisadi Forumu ilə əməkdaşlığın perspektivlərinə toxunub. Söhbət zamanı Azərbaycanda pandemiyaya əl mübarizə sahəsində görülən tədbirlər də qeyd olunub. Son günlərdə ölkədə sağalanların sayının artması müsbət amil kimi qiymətləndirilib. Azərbaycanda vaksinasiyaya başlanıldığı, əhalinin 14%-nin artıq peyvənd olunduğu bildirilib. Pandemiya ilə bağlı ölkəmizdən təşəbbüsü ilə çox vacib və qlobal tədbirlərin keçirildiyi vurğulanıb. Azərbaycanın 30-dan çox ölkəyə humanitar və maliyyə yardımı göstərildiyi qeyd olunub. Ölkəmizin milli səviyyədə və Qoşulma Mərakesinin sədri kimi qaldırdığı məsələlərdən birinin də dünyada vaksinlərin ədalətli bölgüsü ilə bağlı olduğu diqqətə çatdırılıb. Görüşdə Dünyə İqtisadi Forumunun 4-cü Sənaye İnqilabı mərkəzləri şəbəkəsinin affilə edilmiş Azərbaycan mərkəzindən fəaliyyəti vurğulanıb. Prezident müstəqil dövlətlər birliyi regionunda ilk bu cür mərkəzin məsəb Bakıda yaradılmasına görə minnətdarlığını bildirib. İqtisadiyyatı şaxələndirmək və islahatları davam etdirmək üçün eləcə də investisiyaları cəlb etməyə baxımından mərkəzin rolunu qeyd edib. Bildirilib ki, bu mərkəzin əsası 2020-ci ildə Davosda Azərbaycan prezidenti İlham Əliyev və Dünya İqtisadi Forumunun prezidenti Bürge Brendenin niyyət məktubunu imzalaması ilə qoyulub. Mərkəzin fəaliyyətinin təşkili üçün Dünya İqtisadi Forumu ilə sıx əməkdaşlıq artıq təmin olunub. İlkin mərhələdə suyun intellekt və rəqəmsal iqtisadiyyatla bağlı təhlillər aparılıb. Prezident İlham Əliyev Bürge Brendeni Azərbaycana səfərə və mərkəzin fəaliyyəti ilə tanış olmağa dəvət edib. İndi gənc nəslinin təliminə çox böyük diqqət yetirdiyimizi, son illərdə bilikli insanların yeni nəsinin yetişdiyini deyən Prezident İlham Əliyev, Azərbaycanlı gənclərin təcrübəçi kimi Dünyə İqtisadi Forumunun təşəbbüsü və proqramlarında iştirakına imkan yaradıldığına görə Borgerbrand-a təşəkkürünü bildirib. İnvestisiyaların cəlb edilməsi üçün ölkəmizdə yaxşı mühitin olduğunu deyən Borgerbrand də de, Azərbaycanlı gənclərin çox mükəmməl olduqlarını vurğulayıb və onların Azərbaycan iqtisadiyyatının şaxələndirilməsi üçünə töpə verəcəklərinə əminliyini bildirib